Müasir dövrdə uzun müddətli oturaq şəraitdə qalmaq istər uşaqlarda, istərsə də böyüklərdə müxtəlif növ onurğa problemlərinə səbəb ola bilir. Belə ki, istər işdə, istər ev şəraitində uzun müddətli oturaq vəziyyətdə qalmaq bel ağrılarına, uşaqlarda müxtəlif növ onurğa deformasiyalarına, böyüklərdə isə nadir hallarda da olsa bel yırtıqlarına səbəb ola bilir. Bütün bunların qarşısını almaq üçün isə uzun müddətli oturaq iş planlayırıqsa, bu zaman hər 40-45 dəqiqədən bir qalxıb gəzinmək və müxtəlif növ bel hərəkətləri etmək lazımdır. Bütün bunların məqsədi spazma girərək ağır verən bel əzələlərinin spazmını aradan qaldırmaq, həmçinin bel əzələlərini bərkidərək gələcəkdə təkrarlı bel ağrılarının olmasının qarşısını almaqdır. Bununla yanaşı, əgər bütün bunlara baxmayaraq bel ağrıları hələ də davam edirsə, bu zaman bir nevrocərrah həkim tərəfindən müayinə olunmanız tövsiyə olunur.